üzümə üz bağladım. Bir dəfə kiməsə zəng vurdum. Heç deyəsən pul da istəmirdim. Ha? Dedim ki, elə bəkaram ortalıqdayım. Hə, yığarıq sənə əlaqə saxlayarıq valla işlər çoxdur zaten. Amma mən onda necə səmimiyyə canı idim. Hər şeyi içdən edirdim. Dost kimi yanaşırdım hamısına. Bunlara görə qırğın edirdim kimdənsə. Sonra indi bilirsin necə. Hə? Samik, necəsin? Mən yox. Dəyişmişəm, valı dəyişmişəm. Valı dəyişəndən sonra özünlə dostluq eləməyi bacarırsan. Hə. Yaxşıdır. Bu nə Elcan indi düzəltmişəm, o yaxşıdır. İşi qurub o. Düşünmüşəm, hə, onu dalınca gedirəm. O səliqəli oğlandır. Dost məclislərinin döyünən ürəyi Elcan sosial şəbəkələrdə var olmağına var. Amma sadəcə olaraq hansısa bir sosial problem qabardılanda önə çıxırsan, yəni eyni filmlərdə olduğu kimi ikinci plandasan, yəni bunun mənası nədir? Əslində, ikinci planda oynayıb oradan diqqət cəlb eləmək daha yaxşıdır. Hissə Caferimdə birinci sosial şəbəkələrdə var olmağına varam. Gec açmışam, amma kifayət qədər baxan adamlar yığmışam. Mən maraqlı mən video qoya bilərəm, ola bilər ki, bir günün içində o videonu bütün sosial şəbəkələrə paylaşar. Mən özümdən də çox baxdırarlar onu, öz səhifəmdən də çox baxdırarlar. Mən zarafatla deyirəm, həmişə 200 min hədəfim var. Məsələn, Instagram səhifə açdım, biraz işlədim orada, 200 min hədəfim oldu. Sonradan elə bir belə sakitləşdim. TikTok səhifə açdım, 200 min hədəfim oldu. Sonra sakitləşdim. Sonra mənim TikTok səhifəmi də TikTok bağladı, canlı yayımı bağladı. Biraz da o həvəsdən saldı məni. Dost məclislərində isə o məclislər daha yaxşıdır. Daha səmimidir. Daha səmimidir. Daha səni işdən başa düşürlər. Daha hamını yaxından tanıyırsan. Daha hamı səni yaxından tanıyır. Nəinki 1000, 2000, 3000 nəfərlik məclislərdə 3-5 saatlıq çıxışlar. Bir də hər adam da o dost məclislərinin üzvünə, iştirakçısına çevrilə bilmir. Orada çox diqqətli olmalısan, çox məsuliyyətli olmalısan, fövqəladə istedadlı olmalısan, dəyişən ab-havaya uyğun sən istedadını cazibə verməlidir nələrsə eləməyə. Ümumiyyətlə, nə qədər kompleksiz, rahat insan kimi görünsən də, mən elə gəlir ki, sanki dərdimi danışsam nə edəcəksiniz ki, dən irəli gəlir bu rahat insan obrazını həyatda yaratmağın? Düpbədüz analiz olunub. Bir yerdən sonra özüm-özümə qərar verdim ki, ha bu adamlar bildilər ki, mənim problemim, dərdim, sərim var, ha bilmədilər. Heç nə dəyişməyəcək. Heç nə dəyişməyəcək. Ona görə mən elə bu həyat obrazını saxlayayım özümdə, qoy həmişə düşünsünlər ki, bu şən adamdır, pozitiv adamdır, heç bir dərdi səri yoxdur. Hamı bax, belə şən olmaq istəyənlər üçün bir örnək olum. Həmişə belə pozitiv olum. Ona görə bütün o məsələləri saxlamışam bir kənarda. Dərdsər məsələlərini heç öz yadıma da salmaq istəmirəm. Bir də kitabların çoxunda belə şeylər olur, yazırlar. Nə qədər deyir, o yaxşı şeyləri çağırırsan, istəyirsən, o şeylər başlayır baş verməyə. Həyatın düzəni dəyişir. Nə qədər qaranlığa baxırsan, qaranlıq da bir o qədər sənə baxır. Bəli, göz öyrəşir. Sənin masterclass keçəcəyin aktyorlar artıq əməkdar artist olub xalq artistinə doğru irəliləyirlər. Sən isə elə elin canı olaraq qalmışsan el içində. Belə daha rahatdır, yoxsa? Biz məsələyə düz yerdən başlamadıq. Bizə hardan verə bilərlər əməkdar artist? Hansı qurum yazıb göndərməlidir? Ya biz teatrda işləməliydik? Ya da kinostudiya? Ya kinostudiya filmlərinə çəkilməliydik ki, o qurumlardan bizim adımızı yazsınlar, göndərsinlər. Ki biz də erkən yaşlarda və yaxud indiki hal-hazır ki... Yəni bu istedad məsələsi deyil. Hə, yəni hansı bir quruma da... Biz amma neynədik? Başladıq televiziyada nəsə proqramlar eləməyə, özəl film sektorunda çalışmağa. Baxın, özəl film sektorunda çalışan production durub yaza bilməz. Mədəniyyət Nazirliyinə ki, valla biz bir film çəkdik, burada bir adam var, çox istedadlı aktordur. Və yaxud televiziya rəhbərliyi durub yaza bilməz axı. Bu bizdə işləyir, inanın, elə maraqlıdır, bu yoxdur. Yəni, biz düz yerdən başlamamışıq deyə məsələyə. Ona görə bizim o yerlərdə adımızın çəkilməsi hələ ki tezdir bizim üçün. Bu yaşdan sonra da adam istəmir gelib təzdən oradan başlasın. Diplom olanda evdə bir manat pul olmur, evdə pul olanda da diplom niyə lazımdır ki? Yəni, hələ də diploma şübhəli yanaşırsan, əslində bu mövzu bayaqki sualın davamı deyə.
Bu söhbət universitet diplomundan getmirdi burada. Bir ara sertifikatlar, diplomlar. Bir ara mən elə həftə 8 mən 9 gedirdim hansısa müsabiqələrdə iştirak edirdim. Qalib olurdum, evə diplomları gətirirdim, fəxri diplom. Nə bilim iştirak etdiyinə görə filan belə elə. Özüm də düzürdüm onları, üstünü də silirdim hər dəfə, səliqəli baxırdım onlara, saylarına filan. Bir gün də doğrudan o pulsuzluq var, həqiqətən sıfır pulsuzluq. Mən hamısını bunların yaşamışam deyə, ona görə hər şeyi başa düşürəm. Çox sıfır pulsuzluq içində bir də sənin gücün çatmır bir kişi kimi nəsə eləyəsən, ana üçün, nə bilim, qardaş üçün, bacı üçün, ev üçün ümumiyyətlə, heç də eləməyə gücün çatmır. Adam belə dolur, bir kişi üçün ağır bir şeydir bu. Adam dolur, bilmir neynəsin. O diplomlar sənə o qədər qıcıq verir. O qədər belə əsəb verir sənə ki, mən bura itirdiyim vaxtı gedərdim, haradasa işləyərdim. İndi bunun yerinə mənim orada bir 5 manat pulum dayanardı. Mən indi gedib nəsə ala bilərdim. Bax belə. Ona görə bir gün olan hamısı da belə vuruldu yerə. İndi nə, o saxlamıram heç birini. O mükafatlandırma mərasimlərinin də heç birində iştirak eləmirəm. Mənim üçün o diplom ad məsələsi demişəm, 2 dənə şey var. Bir çağırarlar ki, nə bilim, əməkdar artist adı verərlər. Bir onda gedərəm. Bir də nə bilim, qocalsam, qalsam o vaxtda deyərlər, hə, xalq artisti, o uşağa da, o kişiyə də verin, o yaşlaşıb yeriyə də bilmir. Hə, onda gedib görüşərəm, çox sağ olun, onu gətirərəm ki, onda niyə aylıq müavinəti var da ona görə. Hə, bu diplomların aylıq müavinəti falan yoxdur deyə bilirəm ki, o mənə heç nə vermir. Ağır cümlə deyir. Anam dedi, boş-boş bu tədbirlərə niyə gedirsən, yalandan diplomları alıb götürürsən. Hə. Valla ağır cümlədir. Hə, elə dedi. Nəsə almaq lazım idi. Mən də həmin vaxt elə o diplomlarımı təzdən silirdim. O şüşənin içində olurdu, şüşənin qıraqları çərçivəli. Silirdim. Mən bəs imkan verdi, bulan səliqəli düzüm, indi bir şey fikirləşərəm. Gedərəm nəsə, haradansa taparam, nə bilim, nisiyə götürərəm dükkanlarını, nə bilim. Borc alaram kimdənsə, onu fikirləşirdim. Yəni, o da bir dənə belə bir cümlə, boş-boş bu diplomlar. Yəni, elə bil, tam hər şey diyandı da, həmin anda hər şey diyandı ki, doğrudan da sən neynirsən? Ümumiyyətlə, sən niyə aktyorsan, sən niyə baxışı bu işlə məşğulsan? Geç. İşdə nəsə başqa bir iş, hansı ki gündəlik sən nəsə qazana bilərsən, qoy acından ölməsinlər, Hə, bir az o dəydi mənə. Bəlkə də yaxşı oldu ki, belə şeylər dedilər, mən ayrıldım. Yoxsa elə fikirləşirdim ki, hə, gedim yenə də bir şeir müsabiqəsində bir şeir deyim. Nə bilim, bir xalq teatrlarının birində də bir tamaşa oynayaq. Bu yaxınlarda bir elə öz aktyorlarımız da, öz dost aktyorlar dedilər, gəlin bir deyir tamaşa oynayaq. Yəni biz tanınmış daha üzvləri, kino yox bir dənə tamaşa eləyək. Tamaşaçı gəlsin ora. Bir siz nə fikirləşdim həmin? Dedim ki, yox, istəmirəm. Mən 6-7 ay gətirib orada, biz məşq eləyək. Mənim o 6-7 ay vaxtım gedəcək ora. Onun nəticəsində də o 500 nəfərli teatr zalı dolmayacaq. Orada bir pul da qalmayacaq, biz böyle öz aramızda hamımızda düşmək olacaq, o lazım deyil. Qoy eləməyək. Ən azından bugün diplom yoxdur ama rahatsan. Yəni ən azından anan rahatdır ki, şükür. Hə, uşaq işləyir, maaş alır, evə pul gətirir. O daha vacibdir mənim üçün. Diplom da ki, var da universitet bitirmişəm, diplom da oradadır. Diyanıb öz yerində. Kara gəlir. Hə, işə girəndə soruşdular, diplomum var. Və fəxirlə dedim, var, dedilər, onda sürətin zəhmət olmasa gətir, gətirdim, verdim. Bir şey deyim də, biz universitet bitirdik, elə bir universitet də bizə sahib çıxmır, yəni oradakı müəllimlərimiz, oradakı insanlar bizə elə bir belə sahib çıxmaq istəmirlər. Sonra da mən hər dəm fikirləşdim ki... Afaq Bəşir quzu dedi də dur, gəl teatra. İndi bir şey deyim də, necə... Deyim, sonra da fikirləşirəm ki, onlar da bu qədər tələbiyə necə sahib çıxsınlar? Hər il nə qədər uşaq universiteti bitir. O qədər adamlar arasından deyib ki, Elcan, dur, gəl teatra, istəyə biz eləyəcəyik inşallah. Biz Afaq xanımla danışdıq bu barədə və Afaq xanım mənim belə telefonda bir şey dedi, bu əslində mənə kövrəltdi. Dedi ki,
Mən sənin üçün heç nə eləməmişəm. İstəyirəm səndən bir tamaşa oynayım. Bir də film eləyək. Biz danışdıq bu barədə. Mən həmin o telefon danışığından sonra özdə yadıma gəlmən şəkildə çəkilişdə idim. Mən belə Afa xanım ümumiyyətlə telefon nömrəsini görəndə belə həyəcan keçirirəm də. Çünki mənim uşaqlığımın, belə gənclik illərimin nömrəsidir. Bağladım zəngi, elə belə o filmə çəkildim, o tamaşada oynadım. O qədər sevincliyəm artıq. Belə rahatam hamı ilə ki, yəni siz bildiniz mən kimlə danışdım. Dedim ki, mən mütləq Bakıya gəlim, Afa xanım. Tez o çəkilişlər də necə bitirdik bilmirəm. Gəldim, yığdım Afa xanıma. Yenə də Afa xanımın səhhətində problem yarandı. Yenə təbii ki, həkim müdaxiləsinə ehtiyac oldu. Və hələ ki, o məsələ söz üzərində qalıb. Amma mən istəyirəm Afa xanımı bir dənə Allah can sağlığı versin. Belə o qədər can sağlığı olsun ki, artıq o düşünməsin də harasısa ağrıyır, o xəstəliyinə mübarizə eləməyi düşünməsin. Biz bilən bu şey eləyək. Bu bəlkə də mənim arzumdur və özüm də arzu eləyirəm ki, bu mənim içimdə arzu kimi qalmasın. Bu baş versin, hə, ondan sonra da heç nə eləməsəm də mənim üçün problem yoxdur. Danışdıqca gözlərim parıldayır və düşünürəm ki, biz son nəsiliyik ki, bu cür dəyərlərə dəyər veririk. Hə, bundan sonra belə olmayacaq. Mənim üçün fəxr idi Afa xanım desin ki, get mənim sürücümə denən, nə bilim, o sumkanı versin, sənə onu gətir bura. Mənim üçün dünya idi bu. Mənə dedi. O qədər adamın içində mənə dedi. Demək, mən fəxr eləyəm. Bu məhlədə də belə idi, hə. Bu həyatda da belə idi. Hə, məhlədə də belə idi. Sevinirdi ki, bizə iş tapışırsın, iş böyülər. İş tapışırsınlar. Babanın dükkanı var idi Yasamalda, babanın dükkanı. Nə alırdıq? Babadan alırdıq da, butka idi belə olurdu. Həmən orada belə bütün günü dayanırdım hələ uşaq o günün altındakı kimsə. Gün orta vaxtı uşaq, hə, az olur axı, gün orta vaxtı uşaq. Kimsə bir qulluq deyər, gedib onun yerini yetirərsən, ondan sonra fəxrlə gəzərik. İndi amma o yoxdur o dəyərlər. Mən məsələn, indi gələn gəncə desəm ki, gəlin 6 ay pulsuz işləyəcəksiniz, yəni pul ümumiyyətdə olmayacaq. O deyir, mən burada nə işim var? Amma mən elə idim. Qulp var idi, qulp verilişi. Aynəsdə. Mən ümumiyyətlə belə başlayıbdı. O vaxtı bir anons çəkmək lazım idi. Özdə ilk mən belə televizyada qadın obrazıdır. Deməli, şor var, qaralı şor. Gəl şora, belə. Onu çəkməli. Mən sevinirəm, mənə belə bir iş tapşırılıb. Mübariz mən bunu tapşırıb mənə. O qadın mən oynayacağım. Gəldim, mətni oxudum. Qadın paltarı tapmaqla dedim, varımdır hər şey. Təki problem çıxartmasınlar da mən bunu oynayım. Varımdır. Evdəm nə qədər qadın paltarları tapmışam, doldurmuşam. Yasamal bazarında çəkilir özdə. Gəldim, giyindim olan hamısını. Tapmışam obraza tam uyğun rekvizitləri. Heç rekvizit filmdə işləyən rekvizitlə o qədər tapa bilməzləri heç mənə uyğun. Başımı özüm bağladım, qrimlədim özümü qəşəng arvad paltarına. Oturdum, qaralı şor var, şor qar... Hamı baxıb, hamı tanıyır, bilmirlər mənəm. Heç kim tanımır. Bilmir o adam mənəm. İndi belə yaxın ətraf bilir mənəm. Deyir ki, sən idin, o deyəsən, oxşatdım səni, deyirəm, hə, mənəm. Amma belə kütləvi tanımıram. Ondan sonra bir nəsə oynadıq, bir dənə gəldi, 9 uşaq atası Müfəttiş Qulamov. O vaxtı çox məşhur idi. Polis paltarında bir obraza çəkilirəm. Dedim, kaş deməsin, yaşım da azdır deyə, məni biraz yaşlı görünmək üçün bığı qoymaq lazım, nəsə eləmək lazımdır. Amma belə kökəm deyə, biraz belə 25-30 yaşlı adamları oxşuyuram, amma 17 yaşım var. Dedim, bilən deməsinlər, bığı qoy, bığı qoysam yenə məni tanımayacaqlar, bilməyəcək. Sən də tanınmaq istəyirsən. Hə, mən də istəyirəm belə həvəs içimdə. Deyəsən, dayımın polis paltarı idi. Deyəsən, dayımın, hə, xahiş elədim polis paltarı, ya dayım tapdı mənim üçün, nəsə belə. Tapdığım paltar tam əynimə oturdu. Və sevindiyim iş baş verdi. Dedilər ki, baqa ehtiyac yoxdur. Elə belə çəkilərsən. Papa, nə xoşbəxtəm. Yaxınlaşıram belə maş. 9 uşaq atası Müfəttiş Qulamov. Sənətləri zəhmət olmasa. Hə, tanındım. Dedilər ki, sən şey deyilsən belə. O qədər bu anonslarda özümü göstərdim. Sonra mənə bir gün dedi, Mübariz mənim dedi, qoyun reality show eləyirik biz. Qoyun reality show olsun. Ortaya bir qoyun qoyulur, hamı əlin qoyur o qoyuna deyənir. Belə bir komediyadır. Və bunu sən aparırsan. Aparıcı sən olacaqsan. Mənə dünyanı verdilər. Mən özüm, öz paltarımda obraz deyil.
aparıcı kimi qoyun reality show aparacağam. Getdim, kostümüm filan da yoxdur. Getdim, o vaxt ikinci əl paltarlar dükkanı təzə açılmışdı. Oradan iki dənə pencək aldım özümə. Biri indi kim yanımda, biri belə dam adamın fasonu pencək idi, biri belə qar. O biri o qara fason olan hansı ki bəyəndim, onun da burasında cırığı var idi. Heç cür satdırıb tikdirəmədim, onu geyinmədim. Ancaq elə o damadama olanla, hə, bütün o şov günü, nə bilim, 15 gün getdi, neçə həftə getdi o qoyun şov. Ancaq o damadama ilə apardım onu. Nə sonra başladı, nə bilim, səhər verilişi belə. Sonra gəldik ATV kanalına, Şit Parad verilişi. Sonra gəldik Space kanalına. Kamici show verilişi. Obruz yaratmaq dedin. Ər Arvad serialında da bir neçə ayda çəkilirdim. Bilirdim ki, əslində obrazı tapmamışam. Bu dramaturji düz deyil. Bunların evliliyindən nəsə bir yumor çıxa bilməz. Yaxşı, bəs bu 3 ayda dostumuz Agil Emgulyevara baxırdı. Agil bezmişdi artıq. Obraz aktarmaq üçün. Bu necə baş verib danışım sizə. Proyekt var. Proyektdə rejissor təyin olub Agil Emgulyev. Tapa bilmirlər, nə aktör, nə aktrisə. Necəsə olub, bu kastların birində Kəmalə təsdiqlənib artıq. Kəmalə var. Kəmalə kimdən oynasın, indi onu tapa bilmirlər. Ora, bura, onu aktarlar, bunu aktarlar, bunu aktarlar. Və bu məsələdə iki nəfər əslində bu mənə deyib, qoy ikisinin də adını çəkim, bilim axırdakimə təşəkkür edeyim. Mirsalam, Mirsalamov dedi ki, mən təklif etdim səni. Azər Baxşəliyev aktor dedi ki, mən təklif etdim. İndi hər halda hər ikisinə təşəkkür edirəm. Burada bir rolları olub, ən azından yada saldılar. Mən xaricdəyəm, Agil Emgulyev mənə zəng vurur. Artıq bir-iki filmə çəkilmişəm. Bir də başlamışam özümə hörmət eləmək. Həmin tərəfələr də özümə hörmət edirəm. Şimdi Agil Emgulyevdir. Alo, belə. Salam əleyküm. Salam əleyküm. Artıq səsindən bilirəm bu kimdir. Necəsiz? Deyirəm ki, sağ olun, kimdir? Agil Emgulyevdir, rejissor. Deyirəm ki, aha, buyurun, buyurun, nə gözəl. Narahat etmirəm sizi, deyirəm ki, yox. Deməli, birbaşa məsələyə keçin, bir serial eləmək istəyirik falan. Danışdı mənə. Hə, dedi, belə bir obraz oynaya bilərsən, belədir. Dedim ki, siz elə bir fəhliyə zəyin vurursunuz, ustaya zəyin vurursunuz, deyirsiniz ki, ev tikə bilərsən. Bizim ya işimiz o evi tikməkdir də bu fəhlənir. Biz aktor, bizim işimiz nəyəsə oynamaqdır da. Oynamaqdan problem yoxdur, mən deyirəm insan. Əsas orada pul nə qədərdir, onu deyir. Görün, mənə maraqlıdır, yoxsa yox. Hürmət edirəm, başlamışam, hürmət edirəm. Dedi ki, puldan ümumiyyətlə problem yoxdur. Maliyyə məsələsi ən sonuncu məsələdir. Sadəcə bunu oynamaq lazım. Dedim, onda mən gəlim Bakıya, gələrəm, oynayaram, baxarsın. Gəldim, mənə başa saldılar əslində nəyə oynamaq lazımdır. Nəyi də başa saldılar, mən onu oynadım. Nəyi ki istəyirdilər, mən o istəyi verdim. Amma özün bilirsən ki, o deyir. Hə, amma özüm bilirəm ki, deməli, məsələ hansı tərəfdən? Proyekt alınma proyekti. Onlar nəyi istəyirlər, yəqin ki, onlardan da o müəlliflər istəyirlər onu. Onu vermişəm. Bu, buradan məsələ okeydir. Amma Azərbaycançılığı çatmır proyektin. Elə bil, milliliyi azdır, cana yaxınlığı azdır. Yəni, belə onlar baxarsan, aa, nə gözəl görüntüdür, xanımla evlidirlər, nə yaxşı. Yumoru çatmır içinin. Fikirləşmirsən ki, prodüser məmnun, rejissör məmnun, tamaşaçı məmnun. Niyə özümü öldürüm mən bir obraz axtarmağı? Tamaşaçı məmnun deyil də. Tamaşaçı onda məmnun deyildi. Tamaşaçı onda baxırdı hələ. Tanınmaq filan hamısını aldırmaq olur. Birdən o sevilmək var, o damar. Ora düşmək bir çətin məsələdir. Onu ki götürdün, iş quruldu. Onu götürənmədən qalırsan ortalıqda. Amma bu obraz axtarışında olarkən bu dönər növbələri, metronun qarşısı, səhər saat 5-də küçədə gördüklərin ya evsiz, eşiksiz küçə sakinləri. Yəni, bunlarda obrazdan başqa nəsə öyrənə bilmirsən bu adamlardan? Yox, heç nə. Heç nə öyrənə bilmərsən. Küçə adamları, hansı ki isti turbaların üstündə qışda yaşayan adamlar və yaxud dönər növbəsində dayanan dostlar. Mən o yerlərdə niyə görünməyi sevirəm? Hamısı bir xarakterdir. Hə, istəyirəm o adamlarla danışım. Görüm o mənə nə deyəcək.
Ümumiyyətlə görmə, o tanıyır məni. Tanımırsa nə yaxşı, deməli söhbətim alındı. Mən istənilən obrazdan yaxınlaşa bilərəm ona. İstənilən obrazdan bir saat ondan danışaram, o artıq bilmir mən kiməm. Tanısa da ki, heç nə, yenə də tanıdığı obrazda dəyişə bilərəm də. Kəşi vəziyyət pisdir, istəyirəm, mən də bezmişəm, istəyirəm elə oturaq səndən. Bizə ev də yoxdur, eşikdir. O, bəs sən orada görəm, əşi boş şeylərdir olar. Yalandan çağırırlar, ora paltar verirlər, geyinib çıxırıq ki, onu danışdıraq. Amma öyrənməli bir məsələlər yoxdur. Var adamlar dibə dəyib qalxırlar bir də. Var adamlar dibə dəyirlər. Orada da dayanırlar. Orada da dayanır, istəmir artıq qayıtsınlar. Sənətçilər arasında dostum yoxdur. Bilirəm, məndən xoşları gəlmir. Bu fikrə necə gəlib çıxmısan? Biz bu sənətdə tanış olmuşuq deyə. Orada dostluq biraz keçir ikinci plana. Ümumiyyətlə, bu adamlar var, hansı ki düzün deyir, qırmızı deyir və zarafatlar deyir. Onlardan heç kimə xoş gəlmir. Onlardan heç kimə xoş gəlmir. O, ona görə, mən də elə adamam deyə. O fikrə oradan gəlmişəm ki, mən onu deyirəm elə bu sözü. Ola bilər, həmin anda mənə gülürlər, nəsə bir işi keçir məndən gülür, neynir. Bilirəm ki, xoşuna gəlmir. Mən onu bilə-bilə yenə eləyirəm. O da bilə-bilə yenə məni yola verir. Dözür sənə. Hə, o dözür, bəlkə də dözür. Amma oradan da o qənaətə gəlirəm ki, biz heç vaxt dost ola bilmərik. Dost ola bilmərik. Mənim sabah bir çətin günüm olar, çətin anım olar, o... Yadıva düşməz. Yadıva düşməz, çünki... deyər ki, öl elə, sən elə bir sənə bu da azdır. Sən yadına gəlir, mənə belə deyirdin. Ona görə heç belə ümid də bağlamıram. Bir də mən bu şeyi bir dəfə yaşamışam. Mən bir dəfə çox məşhur olmuşam. Gündəlik səhər proqramı aparırdım, 4 saat efir, bütün müğənilər orada başıva dönüm, sən bir dənə qardaşı sal ora, bir dənə filan xanım orada olsun, hər gün belə qaynaşma, birdən-birə sıfır, heç nə yox. Üzümə üz bağladım, bir dəfə kiməsə zəng vurdum, heç deyəsən pul da istəmirdim, ha? Dedim ki, elə bəkaram, ortalıqdayım. Hə, yığarıq sənə, əlaqə saxlayarıq, valla işlər çoxdur da. Sonra dedim ki, heç o nömrəni də qırdım, tulladım, dedim, heç qoyublar mənə tapmasınlar. Amma mən bir də təzdən nə vaxtsa əlimə belə şans gələr, düşər. Mən onda rəftarımı bilərəm, neyinəyərəm. Amma mən onda necə səmimiyyə can idim. Hər şeyi içdən edirdim, dost kimi yanaşırdım hamısına. Ürəyimi az qalırdım verimi, telefonlarını alırdım, saxlayırdım səliqəli. Bunlara görə qırğın edirdim kimdənsə, hə, sonra indi birisi necə, hə, samik, necəsiz. Dəyişmişəm, valı dəyişmişəm. Valı dəyişəndən sonra özünlə dostluq eləməyi bacarırsan. Hə, yaxşıdır. Babu, nə Elcan indi düzətmişəm, o yaxşıdır. Kişi qrubu. Düşünmüşəm, onu dalınca gedirəm. O, səliqəli oğlandır. Elcan, bu saydıqlarından sonra ən azından başa düşürsən ki, artıq ən yaxşısını etməyə məcburiyyətindəyəm cümləsini özvə deməlisən. Yaxşı, bu ən yaxşısı. Nəyin fonunda ən yaxşısı olacaq bu? Filmin ən yaxşısını oynamaq lazım olar, tamaşanın bəlkə ən yaxşısını oynamaq lazım olar, veriliş edirsən, verilişin ən yaxşısını eləmək lazım olar. Amma ən yaxşının özünü də tapmaq lazım. Bir də ən yaxşını eləmək üçün komanda olmalıdır. Ən yaxşı komanda. Ən yaxşı komanda olmalıdır. Və sənin şansın gətirməlidir, sən o ən yaxşı komandanın üzvlərindən biri olasın. Bu başqa bir məsələ deyil. Ən yaxşı komandanın üzvlərindən biri də sən olmalısın. Bir filmdən həyatını quran aktyorlar var bu ölkədə. Bilirsiniz də, aktrisalar var. Bir dənə filmdən oynayıblar. 1990 neçənci ildə, 80 neçənci ildə. Hər şeyin karyeralarını qurublar. Bütün evlər verilib 2-3 dəfə, nə bilim, dövlət tərəfindən pullar ayrılıb, əməklər, xalq artistləri adları olub. Bir dənə filmdən eləyib də, bunu adam bunu eləyib. Bu deməli, o yaxşı komandanın bir üzvü olub, lazımı vaxta lazımı yerdə olub. Biz amma yenə də o şeyi gözləyirik, o bir dəfə o yerdə olmalı. İndi bir filmdən quranmədik, ikinci filmdən də quranmədik, üçüncü ilə də quranmədik. Görək nə vaxt nətər olur, o ən yaxşı olmaq olur. İnşallah, qismət. Çox sağ ol. Sağ olun.